Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Baxaq görək dünyamızda və ölkədə hansı maraqlı və vacib tibb xəbərləri baş verib, eyni zamanda sağlamlığımız üçün faydalı xeyli xəbər haqqında da məlumat alacaqsınız. Birlikdə baxaq. Təəssüflər olsun ki, dünyada Mpox, yəni meymun çiçəyi virusunun sayı artmağa davam edir. Ümid edək ki, pandemiyaya səbəb olmayacaq. Meymun çiçəyi virusundan ölənlərin sayı 1100 nəfərə yüksəlib. Bu haqda məlumatı Afrikanın Xəstəliklərə Nəzarət və Qarşısının Alınması Mərkəzinin direktoru Jan Kaseya açıqlayıb. Son bir həftədə 3051 meymun çiçəyi xəstəliyinin aşkar edildiyini və epidemiya nəticəsində 50 nəfərin öldüyünü bildirən Kaseya, Zimbabwe və Zambiyada yeni yoluxma hallarının qeydə alındığını da bildirib. O, həmçinin virusun 18 ölkəyə yayıldığını və yoluxma sayının 42438-ə yüksəldiyini bildirib. Hər hansı bir şəkildə autizm xəstəliyi ilə bağlı bir əlaqəniz varsa, doğumalarınızda, qohumlarınızda və yaxud da tanışlarınızda, o zaman bu xəbəri diqqətlə dinləyin. Məsələ burasındadır ki, bu cür uşaqlar üzərində araşdırma aparılıb və məlum olub ki, onların mədə bağırsaqlarında xüsusi mikroblar var və bağırsaqlarında olan bu mikroblara görə uşaqların təfəkküründə müəyyən davranış fərqlilikləri var. Düşünürəm ki, bu elm üçün çox ciddi kəşfdir. Eyni zamanda, əlavə olaraq onu da deyim ki, Türkiyəli məşhur professorlardan biri deyib ki, analar hamilədirlərsə, uşaqlarının autizmdən qorunmaq üçün mütləq duzlu qidalardan uzaq durmalıdırlar, hörmətli analar. Bunu mütləq nəzərə alın, bətninizdə körpəniz varsa, maksimum duzlu qidalardan uzaq durun. Əvvəllər autizmli uşaq 1000-də bir doğulurdu, indi rəqəmlər yüzdələrə yüksəlib. Səbəb isə ətraf mühitin çirklənməsi və qidaların keyfiyyətsiz olmağıdır. Bu sözləri 196.8 YouTube kanalında qonaq olan Profesor Oytun Ərbaş deyib. Misirli alimlər isə autizmli uşaqlarda bağırsaq mikrobiomunda fərqlər aşkar edib. Xüsusi bağırsaq bakteriyaları aşkar edən araşdırmanın nəticələri Scientific Reports jurnalında dərc olunub. Tədqiqatda autizm spektri pozuntusu olan uşaqlarda bağırsaq mikrobiomunda dəyişikliklərlə mədə bağırsaq simptomları arasındakı əlaqədə araşdırılıb. Bu uşaqlarda bağırsaq bakteriyalarındakı dəyişikliklər, xüsusən də psixobiotiklər, autizmin şiddətinə təsir göstərə bilər. Bununla belə alimlər bildirib ki, bu tapıntıları təsdiqləmək üçün əlavə tədqiqatlara ehtiyac var. Autizmin müalicəsi üçün probiotiklərdən istifadə etməzdən əvvəl fərdi bağırsaq mikrobiomu profillərini nəzərdən keçirmək vacibdir. Çünki probiotiklər hər bir insana fərqli təsir göstərə bilər deyə Misirli alimlər vurğulayıb. İnsan beynini məhv edən pis vərdişlər haqqında hamınızın kifayət qədər xəbəri var. Bu siqaretdir, alkoqoldur və təbii ki, vaxtında yata bilməməkdir ki, bu barədə professorlar, alimlər, həkimlər daim danışırlar. Amma bir məsələ də var ki, insanın xasiyyəti ilə bağlıdır. Bu cür xasiyyəti olan insanlar mütləq şəkildə beyin funksiyalarını pozur, insanı yaşamağa qoymur. Bu hansı xüsusiyyət, hansı xasiyyət və hansı hissi bilmək istəyirsinizsə, Kəmal Osmanovanın hazırladığı sujeti izləyin. Siqaret çəkib spirtli içki qəbul edirsinizsə, beyninizin 60-70% fəaliyyətini itirib. Bu sözləri Profesor Oytun Ərbaş deyib. Profesor idraki məhv edən 4 əsas amili açıqlayıb. İlk öncə tütündən istifadə etmək. Bu zaman tərkibində olan zəhərli karbon monoksid maddəsi beynin bəzi hissələrini ötürülən oksigenin qarşısını alır. Ona görə də onun 60% deşiklərdən ibarətdir. O, həmçinin alkoqollu içkilərin istehlakının beyin fəaliyyətinə mənfi təsir göstərdiyi deyib. Oytun Ərbaşın sözlərinə görə spirtli içkilərin azı da, çoxu da beyin sağlamlığı üçün eyni dərəcədə təhlükəlidir. Mütəxəssis son zamanlar böyüklər və uşaqlar arasında ən çox yayılan yuxusuzluq probleminin də beyinə məhv edici təsirindən danışıb. O gün ərzində 8-9 saat yatmağın norm olduğunu xatırladı. Professor hamı tərəfindən bilinən bu amillərin yanında isə çox fərqli və təəccüb doğuran daha bir faktor açıqlayıb. Ərbaş deyib ki, həddindən artıq ambisiya, yəni çox işləyib, həyatını işə həsr edən insanların da beyin fəaliyyətinin ən az pis vərdişlərdə olduğu qədər ləngiyir. Çünki daimi stres beyin funksiyalarını kifayət qədər ciddi və bərpa olunmaz həddə zədələyir.
Nağıllarda mövcud olan hər nə varsa uydurulma deyil, insanların bir şəkildə həyatı gördükləri ilə bağlıdır. Bugün bu xəbər oxuyanda bir daha əmin oldum. Vampir xəstəliyindən əziyyət çəkən 32 yaşlı qadının hadisəsinə baxaq. Bu qadının həyatı vampir xəstəliyinə görə kabusa çevrilib. Amerika Birləşmiş Ştatının Minnesota ştatında yaşayan 32 yaşlı Phoenix Nantinge ilə kəskin porfiriya xəstəliyinə əziyyət çəkir. Qadında sarımsaq yedikdən sonra 3 gün davam edən güclü miqren, qəbizlik, ağrı, qusma və huşun itməsi kimi tutmalar baş verir. Porfiriya nadir xəstəliklərdəndir. Vampirlərdə də olduğu kimi günəş ışığına qarşı həssaslıq, dərinin ağ və solğun olması, sarımsaq yeyindən vəziyyətin pisləşməsi, bu xəstəliyinin simptomlarındandır. Sarımsağın tərkibində çox sayda kükürd olduğundan mənim ona allergiyam var. Buna görə də porfiriya xəstəliyi diaqnozu qoyulan gündən sarımsaq tərkibli yeməklərdən çəkinirəm. Böyük miqdarda və ya uzun müddət sarımsaq yemək ölümcül ola bilər. Mənim üçün bu həyati təhlükədir deyə Phoenix öz vəziyyətini izah edib. Təəssüflər olsun ki, yaşlandıqca insanın bədənində müxtəlif orqanları artıq öz funksiyalarını zəiflətməyə başlayırlar. Bu zəifliklərdən biri də əzələlərdə baş verir. Nə yeməliyik, nə etməliyik ki, əzələlər möhkəm olsun? Yepyeni bir araşdırma var, gəlin birlikdə baxaq. Balıq yağı qocalmış əzələlərin bərpasını sürətləndirir. Yeni araşdırmalar göstərir ki, balıq yağı əlavələri qocalmış siçovullarda və əzələ hüceyrələrində əzələlərin yığılmasını sürətləndirir. Bu isə gələcəkdə insanlarda yaşla bağlı əzələ zədələrindən daha sürətli sağalmaq üçün yeni həll yolu ola bilər. Tədqiqatçıların balıq yağının əzələlər üçün potensial faydaları barədə məqaləni Nutrient jurnalında dərc edib. Nəticələr göstərib ki, balıq yağı əzələlərin bərpasını gənc siçanlarda nisbətən daha sürətlə baş versə də, yaşlı siçovullarında orqanizmi nəzərə çarpacaq qədər irəliləyiş göstərib. Xatırladaq ki, balıq yağı uşaqlarda sağlam böyümə və inkişafı təmin etməklə yanaşı, idrak inkişafı və yetkinləşməsinə də əhəmiyyətli təsir göstərir. Yetkinlərdə omega-3 yağ turşularının bir çox xəstəlikdən qorunmasında ciddi əhəmiyyəti var. Balıq yağı ürək-damar xəstəliklərindən qoruyur, sümük sağlamlığını dəstəkləyir, qaraciyərin yağlanmasını qarşısını alır, psixi xəstəliklərdən qorumağa töhfə verir, iltihabı azaldır və eyni zamanda göz sağlamlığını da qoruyur. Qara qarağatın babbalaca boyunda dam dolusu toyu var imiş, insanın ömrünü 10 il uzadırmış, həm də təzyiqi kifayət qədər ciddi şəkildə müsbət təsir göstərirmiş. Birlikdə izləyək. Ömrü 10 il uzadan gilə meyvə açıqlandı. Chichester Universitetinin araşdırması təbiətdə olan bəzi meyvələrin qan dövranını 45% artırdığını sübut edib. Tərkibindəki yüksək antioksidan sayəsində sağlamlığa müsbət təsir edən qarağat ömrü uzadır. Fiziologiya üzrə professor Mark Williamsın sözlərinə görə cəmi bir həftə qarağat istehlakı ümumi qan dövranını yaxşılaşdırır və orqanizmin bioloji yaşını 10 il cavanlaşdırır. Tədqiqatçılar qara qarağat ekstraktı əlavəsinin əzələ daralması zamanı əsas arteriya qan axınını 45% artırdığını aşkar edib. Onlar klinik sınaqlarda iştirak edən pasientlərdə ilk 4-7 gün ərzində əhəmiyyətli dəyişikliklər baş verdiyini vurğulayıb. Qara qarağat C vitamini, K vitamini, kalium və antioksidantlarla zəngin olduğundan orqanizm üçün çox faydaları var. Professor həmçinin bu birləşmələrin yüksək təzyiqə səbəb olan ürək-damar xəstəliklərinə qarşı tampon rolunu oynadığını da deyib. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Unutmayın, bilmək hər zaman bir addım öndə olmaq deməkdir. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.